son günlərin həbsləri bilirsiniz ki, gündəm olub. İcra başçısının həbsi, ötən gün Şəmkir icra hakimiyyəti başçısından söhbət gedir. Onun həbsi Alim Paşa Məmmədovun və bugünə qədər sadəcə 8-ci artıq icra başçısıdır ki, həbs olunub və yeni həbslər də gözlənilir. Bu cür informasiyalar var. Hətta bugün belə informasiya daxil oldu ki, keçmiş vergilər naziri Fazil Məmmədovun da həbsi gündəmdədir. Bilirsiniz, Alim Paşa Məmmədovdan onun bir bağlılığı da var idi. Onun da həbsi gündəmdədir. Eurohome-un direktorunun həbsi məhkəmə zalındaca artıq bu informasiyalar yayılır və bu yaxınlarda da 2 gün öncə də bir informasiya saytı var idi. Yəqin siz də izləyirsiniz, Aspolitika info saytı var idi. Həmin o məmurların keçmişdə hansı peşə sahibləri olduqlarını da açıqlamışdılar və məlum olmuşdu ki, Şəmkirin icra başçısı vergi orqanlarında işləyib, amma toylarda tamada olub. Və ondan başqa Biləsuvarın icra başçısı Mahir Quliyev sahil restoranda ofisant işləyib. Sonra digər Neftçalan icra başçısı İsmail Vəliyev Qarabazarda dollar alıcısı olub. William Hacıyev və məlum İmişlilərin icra hakimiyyətinin başçısı, bu da Bakı hava limanında kassir işləyib. Nizaməddin Quliyev var, Axtafaran icra hakimiyyətinin sabit başçısı, bu da zootexnik olub. Yevlanın keçmiş icra başçısı var, Qoca Səmədov, bu da tədarükçü kimi fəaliyyət göstərir. Artıq bunların peşələri, onların davranışlarından da xəbər verir. Bunlar zamanda ki, o cür peşənin sahibləri olur. Yəni heç bir peşəni aşağılamaq istəmirik. Birdən-birə gəlib icra hakimiyyəti postunda əyləşəndə onlar istər-istəməz dövlət əmlakını talamaq barəsində düşünəcəklər. Yəni bunun qarşısı hansı formadasa alınmalıdır. Yəni icra başçılarının həbsi sizcə çıxış yoludur. Onun yerinə gələnlər də yenə həmin sistemlə işləyirlər də. Valla artıq sistemin artıq 8-ci orada hələ Elmar Vəliyev də var idi. O da Gömrük Komitəsində işləyib. Deməli 8 icra başçısı həbs olunub. Bəli. 80 icra başçımız var. Bunun 80-i də həbs olunsa heç də dəyişmir. Çünki birinci mavinlər var eyni qaydada. O məsələ davam edir. Yəni, Bakıda icra başçıları həbs olunmur. Yəni, maraqlısı odur ki, əyalətlərdən başlayır. Bakıda icra başçıları onlardan fərqlidirlərmi? Bakıdakı icra başçısı onların hər birindən 10 dəfə böyükdür. Əslində, Yevlaqda tutaq ki, nə var ki? Axtafada nə var ki? Yəni, gördükləri misi işi eynidir. Eynidir. Korrupsiya bulaşıbsa, Bakıda ondan çox bulaşır. Adam başına pul toplamaqdan da, Afəxan. Bu qara kaslanın o qədər maraqlı şeyləri var ki, məsələn, mənə demişdilər ki, rayonda 200 min əhali varsa, 200 min manatdır vəzifənin, deyək ki, dəyəri. 80 min əhali varsa, 80 min manatdır. Və bu adam da 80 min əhalisi olan rayonunun ayda görünməyən xərci 80 mindir. Adam başına 1 manat ayda hesablayırlar. Məktəbdən mi çıxır, ondan sonra xəstəxanadan mı çıxır, torpaqdan mı çıxır, nədən çıxırsa, belə bir möhtəşəm idarə etmə metodu var Azərbaycanda. Təkcə icra başçıları da deyir ki, bax, xəstəxana başçısı tuturlar, o gün 7 nömrəli musiqi məktəbini, müəllimini tuturlar, 168 minə görə, ondan canım səhər desin, bu iki klinikanın baş həkimlərini tuturlar, ondan sonra bir başqa yenə baş həkimi tuturlar, vaksin məsələsində bir neçə adamı tuturlar, ölkənin, saxta sənətlər, ölkənin bütün sahələrində yeganə yol həbs olunmaqdır. Yaxşı, bunu həbs elədin. Bu başçını buradan götürdün, apardın, qoydun Kürdəxanaya. Ya da Milli Təhlükəsizlikdə, Dövlət Təhlükəsizlik Xidmətinin 6-cı mərtəbəsinə, təcridxanaya. Nə dəyişir? Rahat istirahat edirlər, yeməklər, içməkləri yerində. Kürdəxanada heç nə, uşaqların nabrut vəzifəyə qoyurlar. Elədir ki, Osmanlı dövrünün qaydasıdır. Özünü tutur, oğlunu vəzifəyə qoyur. DTX adamı tutur, baş prokurorluq oğlunu vəzifəyə qoyur, prokuror. Prokurorun atası içəridə. Necə ola bilir bu? Və adamlar yalnız bir çevrənin, bir dəstənin adamlarıdır. Azərbaycan xalqı üçün iş yeri yoxdur. Mənim üçün, sənin qardaşın üçün, mənim qardaşım üçün, bizim üçün iş yeri yoxdur. Zaten güya bizim iş yeridir mi? Özümüz özümüzə yaradıb, özümüz özümüzə bir növ, belə deyim, məsuliyyət tapmışıq. Güya ki, Laf TV-nin ya Xural TV-nin pah, elə böyük bir bürcələrimi var. Güya bizə dövlət bürcədən pulumu verir. Mən bir dəfə bir siyasətçi dedi ki, dedim işim var. Dedi, sən xoşbəxt adamsan, işin var. Dedi, mən elə də danışırsan ki, güya ki, mən belə dövlətin dayalı döşəri işinlə məşğulam. Özümüz özümüzə iş yaratmışıq, əziz tanışırsan. İstəyəndə gəlir, istəyəndə gəlmir, məsuliyyət hiss edirsən, toplumun qarşısında məsuliyyət hiss edirsən, adamlar... Özümüz bunu yaratmışıq ki, lazımsız bir insan olmayaq da, yəni bir cəmi bir faydalı... Yaxşı, sənin qardaşın var, mənim qardaşım var, yaxın adamlarımız var, qabiliyyətli adamlar var, hamısı Lapatqa ilə mi işləməlidir, palçıq mı qarışdırmalıdır, hamı işləməməlidir, yalnız bunların mı balası işləməlidir, varam əslində elə insanlar Azərbaycanda çoxdur. Əlbəttə ki, istedadlı sistem dəyişməlidir.
Bax, indi o Pərviz Abbasov var, yeni klinikanın baş həkimi. Məlum olur ki, Pərviz Abbasov şərlənib. Məlum olur ki, Pərviz Abbasovu şərləyiblər. İndi yaxşı, bunun içindən yeni bir adam çıxdı, da düzdür mü? Azərbaycanın dünya çapında Ümumdünya Səhiyyə Təşkilatına göndəriləcək təhdük adamlarından biridir. Biri olub, həmin Pərviz. Mən yeni klinikada xəstə yatmışam, amma görüşə bilməmişik. Bircə dəfə telefonla danışmışam. İndi bunun o boyda pulun içində də o deyib ki, bircə mənim 600 dollar mənimdir. Çünki səhər-səhər kartdan 600 manat çıxardıb ki, öz işi üçün 600 manat. İndi qardaş, deməli, belə bir mənzərə ortaya çıxır. Bunun köhnəsini zaten həbs edirlər, zərərsizləşdirirlər. Təzə kadrları gətirirlər, onu da içəridə kimlərsə zərərsizləşdirir, həbs edir. Çünki Pərviz Abbasovun 10 gün əvvəldən təbrik olunduğunu və ailəsinin də təbrik elədiyini bir-birini haqqında mən məlumatlara malikəm ki, Səhiyyə Naziri, təzə Səhiyyə Naziri bu təyin olunur. Deməli, plan olub Şirəliyevi çıxarıb Pərviz Abbasovu nazir qoymaq. Deməli, Şirəliyevi çıxardandan bir gün əvvəl Pərviz Abbasovu həbs edirlər. Nə baş verir axı ölkədə? Ölkədə nə baş verir? Təmiz də, təmiz kadr da bunun içindədir. Deməli, o illərlə korrupsiyanın içində olan da bunun içindədir. Bu yolu var, bunun yolu aydındır. Oradan bayaq danışdıq. MSK-dan başlayacaq, yaxşı bir MSK olacaq, siyasi partiler haqqında qanun dəyişəcək, ədalətli bir seçki keçiriləcək, problem həll olunacaq. İnanın, ədalətli seçki olmadan istəyirsən 80 başçını yıx, 80 polis rəisini yıx, 80 prokuroru həbs elə, bunun yolu yoxdur. Və həbs eləyirlər də, nə gördük ki? Heç də dəyişmir. Məsələn, baxdan, tutaq ki, Elbər Əzizov inşallah həbs elədilər də, yəqin inşallah onu da həbs eləyəcəklər. ya digər başçılar var da. Bunun hamısının həbsi nə dəyişəcək ki? Gedəcəklər orada 2-3 dənə də əlavə orada dustaq götürəcəklər, qəşək pul xərcləyəcəklər. Penitensiar xidmətdə pullandı. Pulunu ver, mobil telefonu versinlər, pulunu ver, televizorunu qoysunlar. Düzdür, indi hamıda televizor var. Pulunu ver, hər şey eləsinlər. Yəni, ölkədəki vəziyyət o həddə gəlib, dirənib ki, bunu yalnız və yalnız ciddi dəyişimlərlə, kardinal dəyişimlərlə, Ağ inqilabla, bu asan bir şey deyil. Bunu dəyişmək lazımdır. Ölkəni dəyişməyə qoymurlar. Oradan 5-ci kolon qoymur, buradan deyək ki, bax, mafiyalar qoymur. Milli məclisdə, bir mafiya var. Hər tayfanın özünün bir şeyi var. Hər tayfada, tayfalarda kişi qalmayıb. Hamısı rəisdir, hamısı prokurordur, hamısı vəzifədədir. Yaxşı, bu tayfa bunu əlindən vermək istəmir. Tayfaçılıq doğrudan, Oqtay Əsərovun bir tayfası var. Bax, indi hal-hazırda Kəmaləddin Heydarovun bir tayfası var. Görürsün, necə çıxdı, dedi. Dedi ki, rüşvət qanla gəlir, dedi. Korrupsiya deyir, qanla gəlir. Yəni, korrupsiya deyir, hamı korrupsiyanı ola bilməz, yəqin elə demək istəyirdi. Yəni, ölkədəki vəziyyəti dəyişmək üçün ya bizim hamımızın kəlləmiz gedəcək və belə-belə danışdığımıza görə, ya da, indi bilmirəm, prezident bir qərar verməlidir və bunu İlham Əliyev dəyişməlidir.